Deməli, bizim DC hazırdır. İndi bizə lazım nə demək? ESXi hostu hazırlamaq. ESXi hostu hazırlamaq üçün biz deməli image hazırlamalıyıq. Yəni 6 vs 6 sıfırın imicini hazırlamalıyıq sırf laboratoriya üçün. Yəni ümumiyyətlə rəsmi bunun 6 5 versiyası var, 6 7 versiyası var, 7-ci versiyası var. Bu rəsmi production-da yükləyirsinizsə. Laboratoriya üçün bu biraz köhnə versiyadır da. Laboratoriya üçün amma ancaq bu dəstəkləyir. Bu imkan verir ki, bizdə nested virtualization istifadə edərək biz ESXi hostları Hyper-V üzərində qura bilək. Ancaq 6.0. Onun üçün də biz gərək image-i yükləyək. Onun ISO image olmalı da, ISO. Düzdür? Yəni image. Onsuz da ISO image-i siz rəsmi saytdan da yükləyirsiniz. Amma bizim laboratoriya üçün biz başqa üsullarla bu ISO image-i yükləyəcəyik. Baxın, məndə burada bir sənəd var. Bax, burada proqram var. Bu hamısı olacaq burada kursun tərkibində. Baxın, burada məndə bir sənəd var. Görürsünüz, bax belə docs fayldır, yəni Word faylıdır. Burada yeni məlumatdır. Biz necə, yəni ESXi Hyper-V üzərində qura bilərik. Virtual maşını necə yaratmaq lazımdır filan hər bir şey, amma mən sizə sadəcə ehtimala qarşı bunu kopyalayacağım proqramlar papkasına. Amma əslində mən video baxsa sizin üçün kifayətdir ki, biləsiniz necə bunu eləmək lazımdır. Deməli, ilk öncə biz nə etməliyik? Biz bu burada qeyd olunub. Birinci etapda Download and install Power CLI. Power CLI bu belə alətdir. Bizə imkan yaradır ki, biz imici yaradaq. Bax, görürsünüz necə yazdım burada. ISO VMware Power CLI Image Builder Module. Yəni bu bizə imkan yaradır ki, biz ISO imici yaradaq. Həmin vs 6.0 üçün, ESXi üçün. Birinci bunu yükləməliyik. Amma bunu necə biz yükləyirik? Deməli, əvvəlcədən mən artıq bura yerləşdirmişəm. Bura, bax, iki dənə skript var burada. Birinci bizə bu skript lazımdır. ESXi Customizer. Yəni bu skript vasitəsilə bu PowerShell skripti. Bu skript vasitəsilə biz Power CLI yükləyəcəyik və imici yükləyəcəyik, hazırlayacağıq. Yəni bu skripti biz istifadə edəcəyik imici hazırlamaq üçün. Sonra isə artıq virtual maşını hazırlayanda biz bu nested virtualization-da aktivləşdirərik. O sonra bizə lazım olacaq. Birinci bizə bu lazımdır. Amma ilk öncə bunu işə salmaq üçün bu skripti bizə PowerShell-a daxil olmaq lazımdır. Yəni Windows 10-da PowerShell var. Siz bura daxil olsanız, search-ə yazsanız PowerShell çıxacaq bu PowerShell. Məndə artıq burada aşağıda da bu PowerShell. Görürsünüz, sağ düymə vururam. Run as administrator. Yes. Bax, belə bir şey. Skripti istifadə edən bir bu Windows'un tərkib hissəsidir. Yəni skriptləri biz burada işlədirik. Skriptləri istifadə edirik. Deməli, biz nə etməliyik indi? PowerShell-ı mən işə saldım. Açdım PowerShell-ı. İndi sənəddə nə deyilir burada? Deyilir ki, Download and install Power CLI. Birinci növbədə Power CLI-ə install etməliyəm. Yaxşı. Hansı komandanı? Bu ümumi addımlardır. Fikir verirsiniz, bax 8 dənə bax, addımdır. Bu ümumidir. Fikir verirsiniz, bax download install Power CLI. Ondan sonra bu skripti işə salırıq. İmic yaradırıq. Birinci bu ESXi Customizer PS-i yükləməliyik, amma məndə artıq var. Mən kursa yerləşdirəcəm onu. Sonra Hyper-V-ni yaradıram. Virtual maşında Hyper-V-də virtual maşın yaradıram. Legacy Network adapterından. Sonra Max Spoofing-i qoşuram, onu sizə göstərəcəm. Və s. Yəni burada etaplar var. Gəlin mən sizə əsas etapları, bizə indiki bu dərsdə lazım olan etapları başa salım. Bizi hal-hazırda maraqlandırır. Bax bu. Preparing ESXi 6.0 ISO-da, yəni bu faylı, image faylını biz hazırlamalıyıq. Deməli, nə edirik? Bax, bu komanda bizə lazımdır. PowerShell-ə daxil olanda PS PowerShell deməkdir. PowerShell-ə daxil olub bu komandanı bir işə salmalıyıq. Baxın, bunu işə salarım. Baxın, bu komanda işə salındı, mən burada qeyd eləmişəm. Bax, məndə bu problemlər olub deyə mən bunu artıq özüm əlavə eləmişəm.
Baxın, bu komanda işe salanda ola bilsin ki sizde bu xətanı versin. Bax bunu. Bax, allow if you have some error add, nəsə bir error versə bu zaman, bunu işe salan zaman bizə error versə, xəta versə sistem bu komanda istifadə edəcək. Bax əlavədən, bax bu açarla. Bax bu açarla. Yəni en yuxarıdakı eyni komandadır, sadəcə bu açarı əlavə edirik. Allow clever. Mən artıq bunu yükləmişdim. Məndə bir dəfə xəta verilmişdi və artıq mən yükləmişəm deyə, silmişəm deyə məndə artıq gizlədə bu xətanı verməyəcək. Ola bilsin sizdə bu xətanı verməsin, amma verə də bilər. Versə bu komanda işə salarsınız. Verməsə birinci komandadır. Birinci komanda yəni ilk öncə gəlir yoxlayasınız. Xətanı verməsə problem yoxdur. Deməli, bunu mən belə götürürəm bu komandadır. Bax, Power CLI, bu komanda Power CLI-yə yükləyir internetdən və qurur sistemdə. Copy. Copy. Ctrl V. Enter. Enter vururam və bu başlayır, deməli, nə deyir? Deyir, untrusted, yəni etibarsız bir yerdir. Sistem onu elə bir kimi, elə yer kimi görür. Deyir, yükləmək yenə də istəyirsiniz? Deyirəm, bəli. Yes. Bir de enter. Bak görün, bak bunu yüklədi. Mən artık bu birinci dəfə deyil eləyirəm. Ona görə məndə daha tez bunu yükləyir. Sizdə ola bilər ki bir 2-3 dəqiqə vaxt alsın. Okey, bu yüklədi. Power CLI bizdə hazırdır. Əla. Sonra baxırıq bu sənədə. Biz nə etməliyik? Məndə error vermədi. Düzdür, error vermədisə mən bu ikinci komandanı işə salmıram. Bu mənə lazım deyil. Gəlin bura. Bak burada şekilde gösterir. Bak necə bu kurulur. İlk defa kurulanda bak bu şekilde kurulur. Finish oldu. Ondan sonra ben neyin emeliyim? İni script. Bizim bu script var. Ha. Bak bu scriptimiz var bizim. Ha, bak, bakın ben bunu araya yerleştirmişim. F diskinde bak böyle bir kovalı var. ESXi Customizer PS Master. Bu scriptlerin ikisini de buraya yerleştirmişim. Hal-hazırda mənə bu lazımdır. ESXi Customizer PS. Bax bunu mən işə salmalıyım. Bunun üçün mən ne edirəm? Yuxarıda bax bura. Buranı seçirəm. Harada ki bu skript yerləşir. Bax belə. Kopyalayıram buranı. Atıram bura. Və enter düyməsini vururam. Bu ne deyir bizdə? Nəyi mən səhv bir dəqiqə. Ah, özür istəyirəm. CD. Sonra bax bunu salıram bura. Bax bu şekilde. Gəlirəm, bax, düşürəm bura. Görürüz. Bak, bayağı ben aradaydım. Say Windows System 32'deydim. İni geldim düz bu kovluğun içine. Daxil oldum bu kovluğun içine. Bak burada sənəddə de yazılıb. CD. İni bu başka yeriydi mende. Bak evvelki yer başkaydı bu mən sənədi hazırlayanda. Hemen yani faylın yeri farklı yeriydi. Mən yerini değişmişim asanlıq için. CD ve hemen copy paste edilirsin hemen yeri. Daxil olursun oraya. Sonra bu komandanı copy paste edirsiniz. Baxın, yenə də error verirsə, bu burada qeyd olunur. If you have below error, nə bilim, running script is disabled, nə bilim, nə belə bir xəta versə, onda bu komanda işə salmaq lazımdır. Bax bunu. Yenə də restricted error versə, onu bu komandadan sonra bu komanda işə salarsınız. Bax bunu. Amma yenə də bax bu belə bir tip error versə, an existing connection was forced to close, nə bilim, nə bu halda, bu halda, bu komandaları ignore edirsiniz, bax bunları ignore edirsiniz. Keçirsiniz, bax bu komandalara, bax görürsünüz qeyd olunub. Command 1 və Command 2. Command 2 onsuz da lazımdır, baxın. Command 2 onsuz da lazımdır. Mən nəyə görə edirəm, bax bu errorlar olsa, bax bu birinci komanda budur. Bu komandadan sonra, bax bu errorlar olsa, nə yazsaz da, yenə də error olsa, onda bu komandanı, bax bunları işə salmırsınız, yəni bunlar alınmırsa sizdə. Sırf birbaşa bu komanda işe salırsınız. Bu komanda işe salınırsa her şey normal olacak. Ondan sonra keçirsiniz ikinci komandaya. Baxın, indi mən ne edirəm? Mən daxil oldum oraya, qovluğa. İndi bunu kopyalayıram. Bax bunu. Belə bu şekilde. Copy, paste. ESX-a customizer skriptini işe salıram. Bax fikir verirsiniz. Bu customizer skript hardadır? Burada da. Mən birinci bura girdim. Bura daxil oldum. PowerShell'dan. Və oradan bunu işe salıram. Və qeyd edirəm.
Verisiye 6.0, məndə ESXi 6.0 olacaq və bəzi açarları bura əlavə eləmişəm. Bu əlavə açarlardır da, yəni burada da qeyd olunub açarlar nə üçündür. Aşağıda qeyd olunub. VFront online deport, ondan sonra use net to lib in order to load chip ethernet driver. Ethernet driver mən bura yükləməliyəm. Dəstəkləsin deyə. Və s. Yəni onlara dərinliyə getmək istəmirəm. Bax bunu işə salaram və bu komanda yazdım, paste elədim və enter düyməsini vururam. Sistem indi fikir verirsiniz, aşağıda nə yazır burada? Connecting to VMware ESXi software deport. Yəni bu artıq qoşulur serverə, ESXi-nin serverinə. Oradan bizim imicimizi yükləyir, amma nə zip formatında bir fayl yükləyir. Bax bura yükləyəcək elə. Bunun özünə yükləyəcək və bura. Bura yükləyəcək. Zip formatında bir fayl olacaq. İmicin, həmin imicin zip formatı. Sadəcə bu biraz vaxt alacaq. Və bir connecting eləyəcək, birinci qoşulacaq. Ondan sonra başlayacaq onu yükləməyə. Ola bilsin indi 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə vaxt ala bilər. O sizin internetin də asılıdır. Baxın, connecting connect elədi, OK-dir statusu. İndi qoşulurlar connect to VFront online deport. Başqa bir yer də var. VFront online deport deyilən bir yer var. Qoşulur ora. Ardadır bizdə bu. VFront, bax burada qeyd eləmişdi. VFront, bax bu, VFT. Bunu da qeyd eləmişik. Bakın bu faylda qeyd olunur da. Bax burada faylda qeyd olunur ki. Bax burada, use the VFT parameter to connect to the VFront online deport. Yaxşı, biz bu birinci komandada yox. Command 1. İndi bura qoşulur, ondan sonra buradan imici başlamalıdır yükləməyə və s. Hələ ki, pause-a qoyum mən. Aha, baxın. Bax, biraz yuxarı verin bunu. Bax, burada nə yazar bizdə? Connect to VFront deport, OK verdi. Dərhal, getting image profiles, yəni siyahını bizə göstərir, imicilərin siyahısını göstərir və burada görürsünüz nə boyda, nə qədər imicilər var həmən bazada. ESXi 6.0 versiyaların fərqli revisionları və standart, no tools, bax belə bir şey. Görəcə versiyalardır. Bunlarda inandırım sizi, heç biri işləmədi birindən başqa. Deməli, bizə lazım seçmək burada 61-cini. Bax, bunu seçmək lazımdır. 61-ci punktu. Bax, bu versiyanı bizə lazımdır. Standart. Baxın, burada da qeyd eləmişəm mən. And choose image under number 61. Bax, bu onun versiyasıdır. Bax, bunu seçməliyəm. Mütləq. 61. Necə seçirəm? Yazarım burada. 61. Enter. Və bu, yeni başlayacaq zip faylını yükləməyə. Nə gəlir bizdə? Hə, bax, belə bir fayl yükləməlidir. Customized ESXi 6.0 və bunun versiyası, biz seçdiyimiz versiyası standart customized zip faylı. Bax, belə bir fayl yükləməlidir. Görürsünüz, baxın, loading offline bundles. Sonra nə edir bu? Hələ ki, yükləyir. Məlumatlar yükləyir. Qovluğun özünə baxaq, görək bu nəsə başlayıb, yox, hələ başlamayın bura yükləməyə. Aha, orada daxil oldu və baxın, proses gedir. Exporting the image profile to, baxın, image profilin zip formatında hara yükləyir, deyə həmən harada biz, harada yerləşiriksə, harada skripti işə salmışıqsa, ora yükləyir, həmən qovluğa. Baxın, deyə, bax, belə bir formatda fayl olacaq. Bax, belə bir şey. Adı, hər bir şey. Bax, bu şəkildə bir fayldır. Deyir, xahiş edirəm, səbirli olun. Yəni, biraz vaxt ala bilər bu, bir neçə dəqiqə. Ona görə biraz gözləyək. Burada boş dələ ki. Hələ ki, gözləyək. Aha, all done. Bax, burada yaşılı yazılıb. All done, yəni bitdi. Yəni, bura daxil olaq, baxaq. Və biz görürük. Bizdə artıq image profil bura yüklənib, zip formatında. ESXi, bax, bizə lazım olan imicin profildir. Amma bu, hələ ki, kifayət deyil. Bu zip formatındadır.
350 MB həcmi var. Bu hissəsi hazır. İndi biz nə etməliyik? Bizim ikinci komanda bu vasitəsilə biz bunu izip açarı da, burada görürsünüz, izip açarı var. izip açarı ilə bu profili zip formatından ISO-ya, bunun içindən ISO image çıxarırıq biz bu komandanı. Seçirik bunu. Copy. Bu daha tez eləyəcək. Paste. Enter. Görürsünüz, burada qeyd olunub. Baxın, mən arada seçdim. Bunu seçdim. Login, nə bilim nə. Exporting. All done. All done yazırsa, deməkdir ki, bizim image artıq hazırdır. Fikir verin. ASXi 6.0 eyni adla ISO image. Baxın. Və salam. Yəni, bax, bizə bu lazımdır. Bizim image artıq hazırdır. Bax, bu image-i biz növbədə dərsə götürüb, artıq bu image vasitəsilə deməli, virtual maşınımızı quracaq inşallah. Yəni biz götürüb bu ESXi həm bunu hamısını istifadə edə bilərik. Eyni image-i götürüb bunları artıq biz image-i vuracağıq və burada bizdə artıq ESXi host yaranacaq. Bəzi addımları yerinə yetirərək. Baxın, burada görürsünüz, bu şəkildə də göstərir ki, hər şey hazırdır. Bu punktlardır. Burada qeyd olunub ki, okey, artıq son gəlir nə? Creating the virtual machine. O biri addım gəlir. Hələ ki, məncə bəsdir. Təşəkkür edirəm sizə. Sağ olun. Tam kursu əldə etmək üçün daxil olsunuz bizim www.itbilik.az web saytımıza. Həmən kursu seçirsiniz. Həmən kursun səhifəsində onun qiyməti, məzmunu və video dərslərin sayı ilə tanış olursunuz və kursu əldə etmək üçün aşağıdakı əlaqə nömrələrlə və ya e-mail ünvanı ilə əlaqə saxlayırsınız. Uğurlar sizə. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.